Gəl qonaq ol növbəti buraxılışı ilə efirdədir. Xoş gördük sizi, əziz tamaşaçılar. Bizim verilişimizin məramı, qayəsi artıq tanışdır hər kəsə. Müxtəlif sənət sahibləri, müxtəlif peşə insanları, biz onlarla görüşürük, onların dünyası ilə, ailə üzvləri ilə, gördükləri işlərlə, onlar üçün əhəmiyyətli olan anlarla bölüşürük bu bir saat içində və ən başlıcası cəmiyyətimizə göstəririk ki, sağlam ailənin sahibi olmaq mümkündür və bu cür ailələrin sayı çoxalmalıdır. Bu cür ailələr cəmiyyətə söz deməlidirlər. Mənim bugünkü qonağım, düşünürəm ki, maraq dairənizdə olacaq bir insandır. Gəncdir, amma gənc yaşlarında artıq çiyinləri üzərində neçə-neçə uğurları, müvəffəqiyyətləri var. Bunlar barədə də danışacağıq. Amma istəyirəm, madam ki, hal-hazırda sizinlə təkbətək kadrdayam, diqqətinizi bax bu maketə yönəldim. Yaxşı-yaxşı baxın, hələ ki, qonağımın adını çəkməmişəm, amma sözsüz ki, bu maket sizə nə isə deyəcək. Sözsüz ki, onu tanıyanlar indi deyəcəklər, aa, filan kəsdir. Bəli, o özüdür və mən bugün şəxsən qonağımızı təqdim edeyim, söhbətə başlamaq istəyirəm. Azərbaycan Milli Futbol Komandasının futbolçusu Ruslan Abışovun bugün qonağıyıq və onunla bərabər ailə üzvləri ilə mən verilişimizi açıq elan edirəm. Ruslan, xoş gördük səni, əziz dostum, şadam görüşməyimizə. Sağ olun, xoş gəlmişsiniz, səfa gətirmişsiniz. Yəni, sevinirəm ki, bu verilişdə mənə də yəni, yer vermişsiniz. Ailə üzvləri ilə bizi tanış elə. Ailə üzvləri mən, bizim evimizin başımızın tacı anam, böyük qardaşım Sərxan, həyat yoldaşım Nərgiz xanım, qızım Səriyə, nənəmin adını qoymuşuq. Yəni, adını. Maşallah. Böyük qardaşımın qızı, Sərxan qızı Aysu Sərxanın qızı. Və ortancıl qardaşım Elxan. Əla, mən şadam ailə üzvləri ilə tanışlığa və Sitarə xanım sizlə istəyirəm bir söhbətimizə başlayaq. Ruslandan bizə nəyi danışmaq istəyərsiniz, nəyi danışmağı vacib bilirsiniz? Biraz sizin dilinizdən eşidək. Bütün uşaqlar kimi elə uşaq dəcəlliyi olubdu. İndiyəcən yeganə toxunmadığım evladım Ruslandır. Bu bilmirəm nədir, bunun bir qəribə baxışı var idi. Birinci bundan başlayırdım ki, sən böyüksən, sən niyə icazə verdin Ruslan elədi, yaxud Elxan elədi bu səhvi, sən ara baxırsan. Biləndə ki, bu da onun içindədir, bunu cəzalandırırdım. Çox maraqlı idi, sırayla dururdular. Sonra onu, Elxanı, buna gələndə gözüm içində bir dənə baxmaq baxırdı. Gözünü aşağı salırdı və damcılar axdı, qutardı. Əssalam, anan ürəyini aldı da elə. Qutardı. İndiyə qədər deyindirəm, tənqidi az elədiyim və yaxud toxunmaz evladım budur. Bilmirəm, bu Allahdandır, nədəndir. Atası da elə idi, sevimlidir də, bilmirəm nə var bunda. Amma xarakteri də gözəldir də. Amma dəcəlliyi olub. Evimdə lüstur qalmazdı, bu top kibar. Ruslandan boyunda maraqlı farklar işləcək biz. İnanırsan oğlum, o yerə çatmışdı ki, mən gəlib sayırdım. Asılqanlar var, görən büyün neçəsi qırılıb onun. Andusun Allah ki, sayırdım, sındırırlar. Futbola görədir bu. Evdə, evdə futbol top oynayırlarmış əvvəldə. Bəli, top, əvvəldə. Üç qardaş, üçü də sevir futbolu. Sadəcə bu jurnalist oldu, o hərbiçi oldu, ehtiyatda ona zabitdi. Bu da futbol, ən çox da bu oynayırdı. Axırda mən dedim ki, mən neyiniyim? Çox incimişdim, ən çox lüstr sındırmaqlarına görə. Uşaqdırlar da, hər dəcəli eləyəcəklər. Amma Ruslan neyinədi? Birinci maaşını aldı, gətirdi. İndiyə qədər yadımdadır, 175 manat. Gəldi məni öpdü, sonra onu qoydu stolun üstünə, amma ilk maaşımdır. Dedim, oğlum, bək özün xeyir, yox, get lüstr al. Onun ilk maaşına lüstr almışam. Nə gözəl xatirələr var. Sərxan, sən qardaşından bizə danış. Nəyi danışmağı vacib bilirsən, bir söylə. Mən ümumiyyətlə qardaşlarımdan çox razıyam. Ruslan barəsində bəxtimizi nəyə görə gətirib? Elə bil ki, ya yaxşı idmançı olub, insan kimi bir balaca nəsə problem olur, ya insan kimi çox yaxşı olur idmançı kimi. Bəxtimiz gətirib ki, hər ikisində Ruslan stabil insandır. Futbola birinci dəfə mən aparmışam Ruslanı. Özlə, anam atam heç vaxt imkan verməyiblər. Mən onları futbola rahat aparım. Ruslanın məktəb çantasının içinə futbol paltarlarını qoyurduq. Məktəb adına evdən çıxırdıq, oradan aparırdım futbola məşqə. Elə bir kitablardır, doldurur, gedir. Hər dəfdə şikayət gəlməyib, gəlməyib dərs, necə? Amma elə qəşəng yox. Sonra elə bir vəziyyət yarandı ki, məktəb aparıb özləri qoyurdular. Ona da bir şey fikirləşmişdi ki, məktəbin arxa tərəfindən boş pəncərə tapan kimi Ruslanı oradan gözləyirdim ki, çıxarsan orada səni gözləyirəm. Belə aparırdıq futbola, yəni asan da olmayıb da, yəni belə çətinliklər olub. Artıq bir müddətdən sonra anam müəllimədir, həmin məktəbdə işləyirdi həmin vaxtı. Müəllimələr deyir ki, sən bu Ruslan uşağın dərsə gəlmir. Dedim, anam da deyir, necə olur dərsə gəlmirəm, hər dəfə onu dərsə yola salıram, kitablara, dəftərləri. Ondan sonra başa düşdü ki, artıq futbola icazə verməyən vaxtıdır.
mümkün deyil yani qarşısını kəsmək. Ruslan, ilk müəllimlərin futbolda kimlər oldu? Kimlərdən öyrəndin? Kimlər həvəs yaratdı səndə buna? İndi həvəs deyir anan uşaqlıqdan var idi, amma peşəkar səviyyədə soruşuram. İlk müəllimim Əli müəllim idi. Evimizin yanında elə balaca bir torpaq meydansa var idi. Elə Sərxan ilk əvvəl onda onun yanına gedirdi məktəbə. Elə gəldi, Elxanla bizi götürdü qardaşımı. Elə evimizin aşağısında yer vardı stadion. Apardı ora. Biz məşqə başlayanda cəmi 3 nəfər idi. Bizə futbolun əsas təməli öyrədirdi. Ondan sonra qıraqdan keçən valideynlər görür ki, məşqçi burada 3 nəfər uşağa məşq keçir, o uşağını gətirdi. Yəni yavaş-yavaş normal bir komanda olduq. Sonra keçdik biz futbol məktəbi vardı. Uşaq gənclər futbol məktəbi. Artıq orada oynamağa başladıq. İlk müəllim Əli müəllim olub. Sonra orada İsmail müəllim oldu. Sonra İslam müəllim oldu. İbrahim müəllim oldu. O da çox yaxşı məşqçi idi. Uşaq futbolunda ad çıxaran bir məşqçi idi. Ailəm və məşqçilərim olmasaydı futbolda mən ki uğurlar qazana bilməzdim. Təbii. Həmişə. Ruslanın daha bir qardaşı Elxanla tanış olaq. Elxan danışsın bizə qardaşından. Ruslanla 3 ilə yaxın bir komandada oynadıq biz. Mən 85-ci illər komandasında. Ruslan 87 ola-ola bizim komandada əsas heyətdə oynayırdı. Artıq belə deyim, biz o vaxt futbola gedəndə bizim hansı bir məqsədimiz yox idi. Yəni sırf futbolçu olacağıq. Belə biz sadəcə hobbi, əyləncə kimi yanaşırdı. Amma zaman keçdikcə bəzən hava şəraitindən bağlı biz məşqlərə getmirdik. Deyək ki, böyük qardaşım mən, Ruslanla mən eyni komandada. Amma Ruslan gedirdi. Məsələn, elə qar yağırdı ki, heç kim evdən bayra çıxmırdı belə deyək də. Yəni, işə zada getmirdi. Amma Ruslan gedirdi o məşqə. Ruslan özü də bilirdi ki, həmin vaxtı məşq olmayacaq. Amma yenə gedirdi. O bir siqnal idi onun gələcəkdə bir futbolçu, peşəkar futbolçu olması üçün. Amma zaman elə gəldi ki, artıq 3 ildən sonra mən müəyyən komandaya getdim. Ruslan öz yaşıdları üzrə komanda gəldi. Artıq o zaman heç kim inanmırdı ki, Ruslan 87-ci il təvəllüddə oynayırdı. Çünki həmişə gördü 85-lərdə oynayırdı bu. O elə bir ki, bir növ təkan oldu Ruslanın öz yaşıdlarına daha uğurlu çıxış etməsi üçün. Ondan sonra artıq Ruslanın o peşəkar kariyerasına görə qədəmləri qoyanda biz artıq inandıq ki, Ruslan həqiqətən də futbolçu ola bilər Azərbaycan milli səviyyəsində, güzel, ölkə futbol səviyyəsində. Elxan, bir şey soruşum. Yəqin ki, o böyük oyunları gedib izləyirsiniz, hə? Ailə olaraq, qardaşlar olaraq, elə anası. Bu necə hissdir Ruslanı o meydançada görmək? Hal-hazırda mənim övladım da futbola gedir. Hərdən valideynlərlə söhbət eləyəndə mən deyirəm ki, dünyada ən böyük, yəni belə həzz aldığım bir hissdir ki, sənin doğma qardaşın və yaxud evladın canlı şəkildə arenadan izləmək. Məncə ondan mənə görə, ondan o tərəfə bir his yoxdur da, o necə həyəcanlı olursan, sevincli olursan. Stadionda ona baxmaq, çox, əl-əxsusda milli komanda oyunlarında, yəni təsəvvür edin ki, adrenalin çox yüksək səviyyədə olur. Sən oturursan, hər an izləyirsən ki, yəni görüm nə olacaq, istər oyunun ümumi hesabı, istər Ruslanın fərdi oyun keyfiyyətləri sənin üçün yəni əvəz olunmaz bir hissdir. Yəni onu ifadə etmək olmaz, sadəcə yaşamaq lazımdır. Allah, mən bu mövzunu sizinlə də davam eləyəcəm. Çünki görürəm ki, hamınızın belə içində nəsə qığılcım yarandı. Bəli, bir hekayəsi var ona aid. Aha, bəli, çox qeyri-adidir. Elə bir təsəvvür edin ki, milli komandanın oyunudur. Həmin günü Ruslan oynayır, məsəl üçün, dünyanın ən güclü komandalarına qarşı, Portuqaliyaya qarşı, Belçikaya qarşı. Biz həmin günü artıq 2 gün əvvəldən demək olar ki, yuxu nədir biz bilmirik. Yəni o qədər həyəcan, o qədər Ruslan olur, yalan siz olursunuz ki, o qədər danışırıq, o qədər məsləhətləşirik ki, oyun günü demək olar ki, yatmırıq. Artıq oyun bitəndən sonra hiss edirik ki, biz artıq çox yorulmuşuq. Ruslan meydanda, biz də kənarda. Yenə səhərə kimi oyunu danışırıq. Səhərə yaxın artıq Ruslan gedir yatmağa. Biz yenə səhər yeməyində yenə həmin oyunu danışırıq. Bax bir həftə bax bizim günümüz belə keçir. Tarix xanım, siz də necədir? Mən divanda 100 dəfə qalxıram, otururam divan. İnanırsınız? 90 dəqiqəni mən də hərəkətdə oluram. Sadəcə bir otaq daxilində. Bütün təbii ki bütün komanda üçün dua da eləyirəm. O oyun qurtarsın. 2 dəqiqə qalıb qurtarmağa tutaq ki qalib gəlirlər. O 2 dəqiqəni siz inarsınız mənim əlim göydə olur. Ki oyun belə də bitsin. Belə stadiondan də daha zövq alırsınız yoxsa efirdən izləyəndə? Stadion yox, stadion başqa bir şeydir. O tamam başqa bir şeydir. Orada özündən axı olun bəzən elə qışqırırsan ki elə bir futbolçu da sənə baxdı ki bu hardan gəlir bu səs. Aha. Gözəl. Səriyə. Ay Səriyə, sən konfet istəyirsən, Səriyənin arzusu var, tort üfürəmək istəyir. Onda əmisə tortun zəhmət olmasa hazırlayaq. Səriyə, kimin ad günüdür? Sən bir yaşın olur. Sən bir yaşın var, yoxsa iki? İki yaşım var. İki yaşın var. Eybiyo, biz biri üfürəyək, o biri sonra üfürəyək. Yaxşı?
Ruslan, neçə ildə ailə qurmusan? Mən artıq 5 il olacaq inşallah. Nərgiz xanım, siz Ruslanla ailə həyatı qurmazdan əvvəl bilirdiniz ki, o futbolçudur, idmançıdır. Tanıyırdınız onu idmançı kimi, hə? Bəli, tanıyırdım. Buyurun, bax istəyirəm biraz bu ailəyə gəlib düşməyiniz, Ruslanla deyək ki, o birgə ailə həyatına qədəm qoymağınız, bütün bunlar bir xanım olaraq nə cür xatirənizdə qalıb? Əvvəl onu deyim ki, birinci məsuliyyətdə hiss edirdim özümü ki, futbolçu, yoldaşım futbolçudur. Yəni, Ruslan necə futbolçudursa, eləcə də məsuliyyətli ata, həm də ki, çox yaxşı həyat yoldaşıdır. Aha, gözəl. Bəs oyunlarına necə siz də gedib baxırsınız mı ailə ilə? Yox, evdən, bilir, ən çox evdən izləyirəm. Siz daha çox evdən bəli. İzləyirsiniz. Bəli. Sizin də əhvalınız yəqin onun qalibiyyəti və məğlubiyyətinə köklənib, hə? Bəli, hamımız həyəcanlı oluruq olmaqdır. Aha. Ümumiyyətlə, özünüz necə futbola əvvəldən marağınız olan adam olub, yoxsa sevdiniz Ruslandan sonra futbolu? Yox, Ruslanla futbola daha çox belə baxmışam, maraq eləmişəm. Yoxsa əvvəl yox. Aha. Musiqi müəlliməsidir. Musiqi müəlliməsidir. Yəni, nə gözəl, siz də müəlliməsiniz, tarix müəlliməsi. Aysu ilə tanış olum. Aysu Ruslanın qardaşı qızıdır. Hər kəmim də çox istəyirəm. Əmmi həm ailəmizdə, həm məncə dostlar arasında da hər kəs çox istəyir. Çünki əmim ailəmizdə çox məsuliyyətli, həm çox mehriban, biraz zarafatçıl. Mən əmimlə ən çox söhbət eləyəndə və ya sual verəndə atamla əmlərimin uşaqlığından danışıram, yəni suallar verirəm. Əmim də uşaqlığından mənə çox maraqlı əhvalatlar danışır. Mən də yəni fəxr eləyirəm əmimlə. Maşallah, Allah səni saxlasın. Sən neçənci sinifdə oxuyursan? 7-ci sinif, inşallah 8-ci sinifə. İnşallah düşünmüsən gələcəkdə hansı peşəyə sahib olmağını, yoxsa yox? Bəli, düşünmüşəm, mən də nənəm kimi tarix müəlliməsi olmasam da ibtidai sinif müəlliməsi olmaq istəyirəm. Ay Allah, nə gözəl. Allah səni saxlasın. Çox mən, əziz tamaşaçılar, sizə bir söz deyim. Mən çox sevirəm bizim belə zəki uşaqlarımızı görəndə. Ruslanın uğurları ilə bağlı, əziz tamaşaçılar, bir məqamı istəyirəm qeyd edeyim. 2017-ci ildə bilirsiniz ki, Bakıda İslam həmrəyliyi oyunları keçirildi. Bizim ölkəmiz mötəbər bir hadisəyə ev sahibliyi etdi və Ruslanın da nailiyyətlərindən biri odur ki, həmin oyunların qızıl medalçısı kimi tarixə düşdü və yadda qaldı. Mən bir qədər bu dövründən sənin fəaliyyətini istəyirəm, özündən eşidək Ruslan. Buyur, necə idi o? Həmin İslam oyunlarında mən yəni səfir kimi də yəni bu oyunlarda iştirak edirdim. Amma futbolçu olaraq milli komandanın tərkibində də yəni oyunlarda iştirak elədim və çempion olduq. Düzdür, böyük bir məsuliyyət var idi, çünki ən əsası evdə oynayırdıq, doğma azarkeşlər önündə oynayırdıq. Futbola çox böyük belə inam yox idi, çünki bu da bizim üzərimizdə əlavə bir məsuliyyət yaradırdı. Çünki digər idman növlərində hər zaman yəni idmançılarımız uğur qazanırlar və bizim də oyunlar elə gedirdi ki, son dönəmlərə gelirdi bizim yəni oyunların vaxtı və ondan əvvəldə güləşçilərimiz qızıl medal alırdı, taekwondo, digər idman növləri qızıllar alırdı və çox adam da bizdən qızıl gözür ki, görə futbolumuz nə göstərəcək, futbolçularımız nə göstərəcək və biz də oyunları udduqca daha çox inam gəlir ki, bazara bilərik və deyim ki, bu milli yığma səviyyəsində Azərbaycan futbolunda bir tarix idi ki, ilk dəfə komanda şəklində hansısa bir belə möhtəbər bir yarışın qalibi oldular və həmin komandanın kapitanı olaraq mənim üçün də çox qürur verici idi ki, belə bir komandanın kapitanı idim və tarixdə mənim də adım qaldı. Gözəl. Ruslan, ümumiyyətlə, Azərbaycanda futbolla bağlı fikirlər özün bilirsən ki, müxtəlifdir. Fərqlidir, haçalanır bu fikirlər. Bir qisim insan Azərbaycanda futbolun uğursuzluğundan daim giləylənir. Bir qisim insan futbolumuzun yavaş-yavaş dirçəlməsinin tərəfində olduğunu bildirən qrupdur. Sənin özün üçün futbolun bugünkü durumu, Azərbaycanda futbol necədir deyərək sənə müraciət etsən, sən necə cavab verərsən bu məsələyə? Mənim fikrimcə hər şeyin ən başında gələn milli komandanın uğurudur. Əgər milli komanda səviyyəsində uğurlar qazanırsansa, bu istərsəməz ölkədə bütün futbola marağı, futbola yanaşmanı dəyişir. Çünki sonda düzdür, klublara azarkeşlik edən yəni insanlar var. Amma klub səviyyəsində düzdür, Qarabağ ardıcıl olaraq Avroliqada çıxış eləyirdi. Amma bunun sonu olaraq 10 milyon əhali istəyir ki, milli komandanın oyunlarına baxanda görək ki, millimiz yəni qələbə qazandı, futbolumuz inkişaf eləyir və hər kəs əsas milli komanda azarkeşlik edir. Mənim fikrimcə,
Millimiz nə vaxt ki uğurlar qazanacaq, milli komandanın heyətindəki futbolçularımız ölkə xaricində daha çox çıxış eləyəcəklərsə, çünki mən öz təcrübəmə götürüm, mən Rusiyanın Rubin Kazan klubunda çıxış edərkən, milli komandaya gələndə mən yəni ki, nə qədər yaxşı özümü hiss eləyirdim, yaxşı formada olduğumu hiss eləyirdim və baxmayaraq ki, Almaniyaya qarşı, Portuqaliyaya qarşı oyunda belə özümü yəni ki, çox rahat hiss eləyirdim. Çünki oradakı səviyyə, oradakı fiziki məşqlər, oradakı futbola yanaşma mənim artıq futbola baxışımı çox dəyişmişdi. Çünki biz Azərbaycan çempionatı oynayırıq, düzdür, komanda sayı azdır, yəni ki, daha çox Bakıda keçirilir oyunlarımız, səfər oyunlarına az gedirik, böyük azarkeşlər önündə oynamırıq. Amma milli komanda səviyyəsində oyunlarda isə 40 min, 50 min azarkeş önündə oynayırsan, amma ölkə çempionatında maksimum 5 min azarkeş olar və onun arasında böyük bir fərq var. Meydançaların ot örtüyünün səviyyəsində böyük fərqlər olur. Bunlar məncə çox vacibdir ki, milli komandamız nə qədər çox uğurlar qazansa, Azərbaycanda futbola yanaşma, futbola baxış, deyərdim ki, böyük ölçüdə dəyişiləcək. Yəni ki, əsas özəyi milli komandanın uğurlarıdır. İnşallah. Sərxan, sənə desəm ki, Ruslanın ən böyük uğuru sənin üçün hansıdır? Hansını söyləyərsən? Bayaq özü qeyd elədiyi kimi, İslam oyunlarının çempionu olanda həqiqətən çox böyük qürur hissi keçirmişdir. Doğrudan da həmin final oyunu yadıma gəlir Tofiq Bəhrimov adına stadionda. Stadion ağzına kimi dolu idi, o boyda azarkeşin qarşısında. Səhv etmirəmsə, Oman milisini finalda məğlub edib, o kapitan kimi o kuboku qaldıranda, o qızıl medalı qəbul edəndə həqiqətən çox böyük qürur hiss keçirdik. Məncə odur, amma 2012-ci ildə ölkənin ən yaxşı futbolçusu seçilmişdi. Mükafatı ona məşhur Almaniyalı baş məşqçi Bert Fuchs təqdim eləyəndə, məsəl üçün, o uğuru qeyd eləmək istəyərdim. Ondan sonra Rusiyanın Rubin komandasına, hansı ki o Rubin komandası Barcelonanı İspaniyada məğlub edib, Rusiyada xeyli səs-küyə səbəb olmuşdu. Ondan bir il sonra Ruslan həmin komandaya transfer olunanda, məsəl üçün, ölkədə böyük əks-səda doğurmuşdu həmin transfer. Onu da uğur hesab edirəm, çünki Azərbaycanlı futbolçunun Rubin kimi komandaya transferinə. Belə uğurları var, amma nəysə içimdə belə birisi var ki, bütün bu uğurları kölgədə qoyan hansısa bir gələcəkdə bir böyük uğur olacaq. Ya baş məşqçi kimi, ya klub nümayəndəsi kimi, ya hansısa bir sahədə. Nəsə, ona çox inanıram ki, çox böyük bir uğura imza atacaq. İnşallah, inşallah. Mən bir dənə əlavə edeyim. Buyurun. Mənim üçün nailiyyəti o futbolçudur, onun borcudur, yeri gələndə mübarizə aparmalıdır, onun peşəsi də artıq. Amma bütün komandalarda bu həmişə lider olub, kapitan olub. Amma mənim üçün ən dəyərli odur. Ruslan, bu etimad haradandı ki, sənə hansı komandada olmuşsan, klubda olmuşsan kapitanlığı veriblər? Etimad ilk öncə məncə hər kəsin yəni ki, əsas oyununa görə onu qazanmalıdır ki, oyununla seçilməlisən, davranışınla, tərbiyyənlə seçilməlisən ki, o kapitanlığı sənə həvalə eləsinlər. Çünki elə kapitan özü olmaq da böyük bir məsuliyyət daşıyır. Həm meydanda, həm meydandan kənarda komandanın içində olursan, baş məşqçiyə ən yaxın adam olursan və baş məşqçinin ən yaxın deyər bir sirdaşı olursan, bir çox şeyləri sənlə məsləhət eləyir. Komandadakı futbolçuların durumu necədir, oyun qabağı hansı çətinliklər var, oyundan sonra hansı məşqi verək. Yəni ki, bunlar çox önəmlidir və mən də bütün komandanın adından 25-23 futbolçunun adından səfir kimi mən onları təmsil edirəm və bütün komandanın iradə olursa, komandanın təklifi olursa, baş məşqçiyə mən bildirəm bunu. Və ən əsası oyunla bağlıdır, çünki əgər futbolçu oyununla seçilirsə və davranışınla, xarakterinə seçilirsə, əlbəttə hər bir baş məşqçi istəyər ki, yanında həm tərbiyəli, həm oyununla seçilən bir
futbolçu olsun. Əlbəttə. Uğurlar arzu edirik. Ailə ilə tanışlığa çox şad oldum. Çox nə gözəl ki, Ruslandan savayı ailənin üzvlərini tanıdım. Starı xanım, çox şad oldum sizlə tanış olmağa. Allah əski eləməsin bu ailə birliyini, bu sevgini. Və biz Ruslanla digər bölümlərimizi davam edirik. Ailənin hər bir üzvünə isə əminamanlıq və xoşbəxtlik arzu edirəm. Təşəkkür edirik. Çox sağ olun. Var olun, gözünüz bizdə olsun. Bir məqamı xatırladım fotolara keçməzdən əvvəl. Ruslan Abışov Avroliqanın play-off mərhələsində oynayan yeganə azərbaycanlı futbolçudur. Bu özü də maraqlı bir faktor. Ruslan, istəyirəm bir balaca bu barədə ətraflı məlumat verəsən, sonra keçək şəkillərə. Həmin dönəm mən Rubin Kazanda çıxış eləyərkən baş verdi. Düzdür, ondan sonra Qarabağın belə bir şansı var idi ki, Qarabağ play-off mərhələsində vəsiqə qazansın. Hamımız bilir ki, həmin Interlə başdakı oyunda hakimin çox böyük kobud səhvindən Qarabağ play-off-a adlaya bilmədi. Əlbəttə hələ ki, bugünə kimi hələ ki yeganə futbolçuyam, amma arzum budur ki, bundan sonra hansısa bir klubumuz, hansısa bir Azərbaycanlı futbolçu Avroliqa play-off-unda çıxış eləsin. Yəni ki, doğrudan da bunu çox səmimi qəlbdən istəyirəm. İnşallah olacaq da. Düşünürəm İnşallah. Ki, bu olacaq mütləq, amma ilk olaraq hələ ki sən varsan və sən də yadda qaldın. İndi keçək sənin üçün bir balaca burada əhəmiyyəti olan fotolar var ki, Ruslan onlar haqqında bizə və azarkeşlərinə məlumat verəcək. Buyur. Bu şəkil bizim uşaqlıq şəkilimizdir. Böyük qardaşım Sərxandır, bu ortancıl qardaşım Elxandır, bu da mənəm. Daha çox yəni ki, bunlar həmişə futbolda ən çox yəni ki, Sərxan bizə qarşı oynayırdı və Sərxan uduzanda bizi çox döyürdü, gəlirdi evdə bizi döyürdü. Yəni ki, onun komandasını uduğumuza görə. Burada artıq biraz böyümüşük, atamdır. Bu mənim baxçada olan şəklimdir. Baxçada necə? Baxçada. Daha çox kütləvi tədbirlərə deyəsən meylin olub nəyin ki futbola. Baxça müəlliməmiz vardı. Allah rəhmət eləsin Fərdə müəllimə. İndi ki məlumdur. Mənə dəhşət çox istəyirdi. Uşaqlar yatırdı, uşaqlardan qabaq mənə durquzurdu, apardı yanına, otağına. O Bakı paxlavaqları vardı o vaxtda, belə qutuda qəşəy. Mənə ondan yedizdirirdi, sonra uşaqları durquzurdu. Mənim xüsusi sevgisi vardı mənə qarşı. Bu da yenə belə bir şəkilimizdir. Burada mənə sonradan böyüyəndə deyirlər ki, burdan pişik keçir. Mən bu pişiyə baxıram deyə, hamı şəkilə baxır, mən pişirim pişikdədir. Ona görə mən belə bir şəkilim çıxıb. Qardaşım burada 15 yaşında artıq milli komandada oynayırdı və biz də Bayern Münxin formasında, o vaxt ən tanınmış klublardan biridir, elə indin özündə də tanınmış klubdur. Evdə gördüyümüz kimi heç bir şey yoxdur, bura bizim futbol meydançamızdır. Yəni, hər bir şey ancaq toplanıydı evdə. Ruslan, özün azarkeşlik elədiyin futbol komandası hansı olub uşaqlıqdan? İspaniya millisini azarkeşlik eləyirdim. Düzdür, Azərbaycanda neftçi olub. Sözsüz ki, neftçinin oyunlarına gedirdim, baxırdım. Tofiq Bəhrəmov adına Respublika stadionunda oynayırdılar. Bakıxanov adına stadionunda oynayırdılar. Amma belə olaraq İspaniya millisini azarkeşlik eləyirdim və Real Madrid klubuna azarkeşlik eləyirdim. Düzdür, əvvəlki kimi indi ürəkdən azarkeşlik eləmirəm. Amma indi olur da, indi oynayanda artıq yaş artdıqca əvvəlki daha o həvəs azarkeşliyi daha qalmıyor. Bəs indi sən üçün favorit olan idman komandası futbolda var? Favorit indi hamı baxır, il boyu gedir, Çempionlar Liqasıdır. Əsas yəni ki, Avropada möhtəbər bir turnirdir. Hər zaman yəni ki, Real Madrid-də azarkeşliyi eləm. Həm də ki, belə baxıram, məşqçilər seçimdə çox önəmlidir. Guardiola var, dünya futbolunda ən yaxşı məşqçilərdəndir. Jürgen Klopp var, Liverpoolun baş məşqçidir. Yəni ki, yaxşı savadlı məşqçilərin oynatdığı futbola baxanda o komandalı azarkeşlik eləyəm ki, doğrudan da burada məşqçi işi görsənir, məşqçi əziyyəti görsənir və istəyirəm ki, o məşqçi uğur qazansın ki, bir çox məşqçilə başlamaq istəyən insanlar o məşqçilərdən nələrsə götürsünlər ki, futbol inkişaf eləsin. Ən azından öz ölkəmizdə də istəyərim ki, Guardiola Klopp kimi məşqçilərin, yəni ki, onlardan nələrsə götürsünlər. Ən azından indi bizdə var, şükür Allah, Qurban müəllim, Qurban Qurbanov. Ölkədə ən yaxşı məşqlərimizdən biridir. Onun davamçıları da gəlir, gənc nəsil məşqlər yetişir.
Əlbəttə yaxşı məşqçilər, əlbəttə yaxşı futboldur, yaxşı komandadır. Hı-hı. Ancaq ölkə futbolunun inkişafına kömək edəcəklər. Bu mənim bu şəklimdir, bu həzizdə olanda şəklimdir. Ha, ziyarətdə də olmuşsan sən. 2007-ci ildə olmuşdum, 20 yaşında getmişdim, bəli. Mən istəyirəm sənin həyatındakı 15 yaşında olduğun dönəmi də yada salım. Bir az da ondan əvvələ gedək. Çünki 15 yaşında Ruslan Türkiyə yola düşür. Amma sonra həyat elə gətirir ki, sən orada davam eləmirsən fəaliyyəti və yarımçıq qoyub qayıdırsan. Bir danış mənə, nə ilə bağlı idi o Türkiyə səfərin? Bu şəkil elə həmin o siz dediyiniz, həmin üstünə gəldik. Üstünə gəldi, hə, bəli. Burada elə ki, Dənizli Spor Klubuna getmişdim mən. Mənim bir türk müəllimi vardı, onun vasitəçiliyi ilə getdik biz ora. Düz orada hər şey yaxşı idi, mənə əsas komandaya kimi dəvət elədilər. Dənizli Spor onda Türkiyənin ən yaxşı klublarından biridir, heyətində çox yaxşı futbolçuları var idi. Yaşım çatmadığından, peşəkar müqavilə imzala bilmədiyimdən məcbur 4 ay qaldım orada. Sadəcə olaraq yoldaşlıq oyunlarına çıxırdım, rəsmi oyunlarına çıxa bilmirdim və məşqlərə çıxırdım. Əsas komandadan çıxdım və hər şey yaxşı idi, yəni ki, baş məşqçi məni çox bəyəndi. Sadəcə olaraq, problem olaraq o sənədi göstərdilər. Ona görə məcburiyyətdən qayıtdım, gəldim, artıq Neftçi komandasından gəldim, Neftçi Nəfəzəcə heyətinə və orada başladım oynamağa. Belə bir şəkilimiz var, Sevda xanımdır. Bizim Sevdanla çox yaxşı münasibətimiz var, dostluq münasibətimiz var. Özdə səhv eləmirəmsə, sən Sevdanın klipində də çəkilmisən. Bəli, elə Pərviz vasitəsi olub, belə bir təklif oldu. Təklif onlardan gəldi sənə, hə? Belə ikisi bir yerdə məsləhət elədilər. Klipimiz Türkiyədə başladı, getdi səhərdən axşama kimi. Həmin dönəmdə çətin dönəm idi, mən təlim məşqçilik başındaydım. Sağ olsun, baş məşqçimiz Arif müəllim icazə verdi. Bir gün mən səhərdən axşama kimi Antalyaya getmədim. Komandamız getdi Antalyaya təlim məşqçilik. Mən İstanbulda qaldım. Axşam saat 12-nin yarısı son anda təyyarəyə çatdım. Uçdum Antalyaya, qoşuldum komandaya və həmin deyərdim, bu klip çox böyük bir ajotaj yaratdı, futbolçu, həm idman aləmdə, həm belə şov etmişik. Burada Amsterdamdır, mənim üçün birinci səfərim idi belə, bu klub seviyyəsində, Neftçi heyətində getmişdim, təlim məşqçilərində. Şəhərdə belə şeylər, zatlar gördüm, belə qeyri-adi gəlirdim, şəkil çəkdim ondan. Gözəl. Bəli, bəli. Ruslan, çox marağa səbəb olan və yenə də geniş müzakirəyə səbəb olan bir fakt, bir olay oldu sənin həyatında. Sən Neftçidən Xəzər Lənkərana transfer oldun. Bu iki rəqib komandaydı və bu transferin nə idi səbəbi və nədən belə böyük bir ajotaj yarandı o məsələ ətrafında? O həmin dönəmdə Neftçi ilə Xəzər Lənkərana çox böyük rəqabət var idi. Aha. Əzəli rəqib deyərdim də. Həmin dönəmdə də ki, mənim Neftçi ilə müqaviləm bitdi. Və müəyyən səbəblər oldu ki, mənim fikirlərimi rəhbəriyə səhv çatdırırlar, görə mən maddiyyat davası eləyəm ki, müqaviləyə imza çəkim, amma mən Neftçinin yetirməsi olduğum üçün mən heç vaxt müqaviləyə gətirirlər, heç açıb içinə baxmırdım ki, burada nə qədər məbləğ yazılıb. Azaq qol çəkirdim, 6 il çıxış elədim, həm də Neftçinin yetirməsi olduğum üçün doğma klubu idi, ayrılmaq istəmirdim. Nəsə, elə oldu ki, Xəzər Lənkərandan zəng gəldi, səni istəyirəm, komandamızı görəm. Mən də Neftçidən xəbər gözləyirdim ki, nə olacaq, nə olacaq. Nəsə, onlar mənə elə bilirlər ki, mən pul davası edirəm. Və bu mənə çox pis təsir elədi ki, mən doğma klubdur, mən bu klubun yetirməsiyəm, 6 ildir burada çıxış edirəm, 2 dəfə çempionluq yaşadığım kubokun finalçısı. Yaxşı, özümü çox yaxşı hiss edirdim və heç ara getmək fikrim yox idi. Lənkəran mənə çox, yəni ki, Neftçi aldığımdan 2 qat mənə maaş təklif elədi. Həmin dönəmdə 2012-ci ildə Azərbaycan futbolu üçün o rekord bir məbləğ sayılırdı. Və mən bunları Neftçi rəhbərinə bildirəndə onlar elə bilər ki, mən öz qiymətimi qaldırıram və yalandan bunlara həmin o qiyməti verirəm ki, Ruslan yenə gəlib bizdən müqavilə imza atacaq, Neftçi məndən bunu gözlədi və mən də 2 gün gözlədim, gördüm bunlardan bir səs çıxmır və zəng vurdum Yunus müəllimə ki, mən sizin təklifi dəyərləndirdim. Gecə ilə biletimi aldılar, onlar da Avstriyada təlim məşq toplaşındadırlar və gecə ilə uçdum Avstriyaya, orada imzanı atdım və onu atandan sonra başladılar. Bütün Neftçi azarkeşləri, hər kəs mənə yəni ki, pis tanımağa ki, Ruslan bizi pula satdı, getdi. Və həmin Neftçi Bakıda oynayan oyunlarda hər zaman mən Lənkəran formasında oynayanda mənə pul atırlar. Deyirəm, görün nələr var. Futbolda da belə işlər var. Yazıq sənət adamları üzdədir. Hər şeyi sənət adamlarında olan kimi düşür hamının üstünə. Bax, futbol dünyasının da öz çəki-çeviri var. Bu Xəzər Lənkəran Neftçi oyunu derbi. Şəkildə çox görsənmir, tribuna belə dolurdu. Aha. Mən Neftçi oynayıram, bu da Rahid Əmirqulovdur, Lənkəran kapitanı. Həmin bu şəkili göstərdim sizə ki, aha, bu Neftçi Lənkəran. Sonra mən artıq bu formayı geyindim. Ona görə azarkeşlər mən bu formada görməyə yəni ki, öyrəşməmişlər. Sonradan necə, hər şey yoluna düşdümü, barışıq baş tutdumu? Yox, sonra 6 ay oynadım Lənkəranda. Lənkəranda oynadığım müddətdə Rubin Kazandan təklif gəldi.
Rubin Kazan'da oynadım, orada müəyyən problemler oldu. Sonra Qəbələdə çıxış elədim, Inter'de çıxış elədim, Inter Bakı. İndiki Keçlədə ama əvvəlki adı Inter Bakı idi. Sonra Inter Bakı'da 6 ay çıxış elədim, sonra Neftçidən yeniden təklif geldi mənə. Və çox yaxşı təklif geldi. Və yeniden Neftçiyə qayıtdım, yeniden öz doğma komandanın kapitanlıq sarğısını daşımağa başladım. Avroliqa vəsiqə kazandım. Və çox təsir 2018-ci ildə çox ağır zədə aldım. Diz bağlarım qırıldı. Demək olar ki, bir yıl futbol oynamadım. O kariyeramı deyərdim ki, ən böyük, yəni çətin dönəmi idi. Və bir çoxları artıq fikirləşir ki, mənim 31 yaşım var və sən artıq bu zədədən sonra futbola qayıtmağın çox çətin olacaq da. Sən artıq bitir futbolu, get məşqçilik oxu. Amma mən yəni ki, dediyim kimi, çox yəni ki, məşq eləməyə çox əzmlə məşq edirdim ki, mən sübut eləyəcəm ki, yox, mən elə qayıdıram. Və qayıtdım, yenə başladım oynamağa, hər şey qaydasındadır və Neftçi ilə müqaviləmi pozdum, sabah koluma transfer oldum. Deyirəm ki, bir qısa idmançı həyatında, yəni çox uzun da deyil də, nələr yaşamışsan, nə qədər hadisələr olub? 4 dəfə əməliyyat olmuşam, amma onunla belə şükürlər olsun, həm həkimlərimiz sağ olsun, Neftçidəki həkim, yəni ki, dostlarım vardı, onlar yəni ki, çox qulluğumda oldular. Bu 21 yaşlarda oynadığım yəni ki, heyətdir. Azərbaycan U21 millisində oynuyordum. Neçə yaşına qədərdir futbolçunun futboldakı ömrü? Futboldakı ömrü 18 yaşında peşəkar müqavilə imzalayırsan, düz ona kim oynayırsan aşağı yaş qruplarında. Amma indi hər kəs özünə baxır da, zədələr olmasa, özünə fikir versən, çəki artımı yoxdursa, yaxşı bir məşqçinin əlinin altında oynayırsansa, komandasına çıxış edirsənsə, yəqin ki, 36-37 oynamaq olar. Məncə, əsas önəmli yaş deyil. Əsas odur ki, sənin futbolçunun komandaya verdiyi xeyir. Xeyir, hazırlığı. Hazırlığı, bəli. Bəli. Arxada bir top var, o qədər diqqətimi çəkib o bayaqdan. Sənin də şəklin var üzərində. Bu nədir, hədiyədir? O top mənə Rubin Kazanda oynayanda hədiyə verilib, orada baş məşqçimizi qurban verdiyirdi və bütün futbolçuların şəklində bütün komandaya paylanılmış ki, suvenir kimi. Bir 3-4 nəfər oynayır. Bu, məncə, Vaqif Savadovdur burada. Belə Asifdir, Rauf Əliyevdir, Maksim Medvedevdir. Həki, Vüqar Nadirovdur, Rahid Əmirquliyev, mən. Bu, Alman məşqçimizdə Almaniyadan gəlmişdi. Mən uşaqlara hər zaman deyirəm ki, əsas yəni ki, təhsilə önəm verin. 50% təhsil olmalıdır. Çünki futbolda əsas ağılla oynayırlar. Orada elə episodlar var ki, şahmat kimi də sən orada iki gediş qabağı bilməlisən ki, hücumçu sənə qarşı nə edə bilər, ya müdafiəçi sənə qarşı nə edə bilər. Topu sən hara atmalısan, nə etməlisən. Hansı sahədə olursansa olsun, təhsil ən böyük kapital yatırımdır çox, çox da insan üçün. Çox önəmlidir. Sənə deyim ki, mən bu bölümdə Ruslan səni əməlli başlı tanıdım. Çünki tam açılıb maraqlı fikirlərini, həm öz dünyanı bizə göstərdin, həm də şəkillər özü danışdırdı qəhrəmanımıza. Davam eləyək mi? Eləyək. Gözəl, o zaman yolumuza davam. Biz, əziz tamaşaçılar, çox maraqlı bir məsələ aşkar eləmişik Ruslan Abışovla bağlı. İndi mütləq onu düşünürük ki, bu proqramda təqdim edib haqqında danışmalıyıq. Ruslan, bu işə hobbi adını vermək olar, yoxsa bunun başqa cür qələmə verək? Yəni, müxtəlif, bax, belə idman formalarının dəyişməsi, toplanması. Biraz danış bizə, bu nədir? Ənənədir mi futbolçular arasında, yoxsa bu nədir? Yox, buna hobbi deməzdim. Sadəcə olaraq oyundan sonra hansı millilərə qarşı oynayıram, ya hansı klublara qarşı oynayıramsa, həmin komandanın formasını özümə, yəni ki, kolleksiya kimi toplayıram. Kariyeram qutarandan sonra ən azından bunlara baxdıqca xatırlayıram ki, həmin illəri ki, həm filan ildə bu kluba qarşı oynamışdım, həmin ildə bu yığmaya qarşı oynamışdım, ona görə bunlar deməli, bu müxtəlif çox idmançıların, futbolçuların öz formalarıdır, düzdür? Əlbəttə, yəni ki, bir çox futbolçu belə kolleksiya yığmaq istəyir, baxır, qarşıdakı rəqib də bunu istəyirsə, sən ona təklif verirsən, ya o sənə təklif verir ki, formalarımızı dəyişək, onda olur. Ya eləsi olur ki, məsələn, istəmir də, çünki bəlkə özünə yadigar saxlamaq istəyir həmin oynadığı formanı, ya o formayla, o formayla. Amma mən qol vurduğum oyunlarda çox vaxtda yəni ki, dəyişmirəm, çünki onun xatirə kimi saxlayıram ki, öz formamı özümdə saxlayırdım ki, yəni bu formayla mən hansı oyunda qol vurmuşam. Qol vurduğum oyunlarda dəyişmirdim. Sən ümumiyyətlə hansı nömrə altında çıxış edirsən, iştirak edirsən? Mənim nömrəm 15 nömrədir. Çünki ilk dəfə mənə 15 nömrə təlim məşq toplanışına gedəndə Neftçinin heyətində ilk dəfə bizim administrator mənə o formanı verdi və mən də baxdım 15 nömrə
Və ondan sonra özümə söz verdim ki, düz futbol karyeramın axırına kimi 15 nömrədə çıxış eləyəcəm. Amma indi burada bir məsələ var, bax. Abışov 8. Bəs bu nədir? Bu odur ki, bu milli komanda ilk debüt elədiyim formadır. 2009-cu ildə Finlandiyaya qarşı oyun idi bu. Lənkəran stadionunda keçirilirdi. Milliyə ilk dəfə sarılığımdan mənə 8 nömrəni verdilər. Həm gənc idim, həm ilk dəfə millidə debüt eləyirdim deyə orada məndən soruşmamışdılar ki, hansı nömrəni istəyirsən. Bəxtimə 8 nömrə düşmüşdü və o formada saxlamışam. Burada da qıraqda yazılıb 2010 Dünya çempionatının seçmə mərhələsinin oynuyordu həmin forma. 8 nömrə ilə nə qədər oynadın? Cəmi bir oyun oynadım. Ancaq Finlandiyaya qarşı oynadım. Sonradan bəli. 15 nömrəni özün seçdin? Sonra 15 nömrəni bəli, artıq millidə oynamağa başladıqca, artıq bu klublarda, burada formalarda görərsiniz ki, burada Qəbələ forması, burada 15 nömrədir. Burada məsələn Neftçinin formasıdır, burada 15 nömrədir. Yəni bir çox burada klubların formaları. Bu hamısı sənin öz formalarındır, düzdür bu tərəfdəki? Bu mənim formam. Bu Interdə oynadığım bu 15 nömrədir, bu da həmin formadır. Interdə oynayırdım bu forma. Bu dediyim kimi o Lənkəranda gedəndə Lənkərandakı formadır. Burada 15 nömrə oynamışam. Xəzər Lənkəranda. Bu da həmin formadır. Özdə mən bir məqamı deyim sizə əziz tamaşaçılar. Bax burada gördüyünüz bu formalar var ha. Bu Ruslanın kolleksiyasının çox az bir hissəsidir. Hardasa 1/3 hissəsidir bəlkə. Bu İslam oyunlarında Mərakeş yığmasına qarşı oynadığımız rəqibin formasıdır. Bəli, bunlar olardı. Bu forma Türkiyə yığmasının oyunumuz idi. Türkiyədəki oyun idi. Bu Amerika yığmasına qarşı oynadığımız futbolda Amerika millisinin formasıdır. Necə maraqlıdır. Əslində bunlar hamısı bir xatirədir. Vaxt keçir, bəli. Zaman keçir. Bunlar çox xoş bir xatirəyə çevrilirlər. Bu Almanya yığmasına qarşı bu axırıncı oynadığımız Leroy Sané formasıdır. Bu həmin o İsrailə vurulan qol, həmin o oyundakı formadır bu. Rəqibdən qolu Natxo vurmuşdu. Bu mənim Rubindəki komanda yoldaşım idi. Mən də millidə oynayırdım, Azərbaycan millisində. Həmin bizə qolu Natxo vurdu və mən də həmin o qolu vurdum. Oyun 1-1 qutardı. Bu həmin o formada. Belə çoxdur. Bu Yaponiyanla oynadığımız, Yaponiyada oynadığımız o futboldur. Yaponiya yığmasının formasıdır. Sakai. Sakai, ha. Bu futbolçunun adıdır. Bu da Qatar yığmasını oynayırdıq. Formalar çoxdur indi. Doğrudan da çox maraqlıdır. Beləcə biz Ruslanın bax bu işi ilə də tanış olduq. Bu kolleksiya toplamaq kimi bir həvəsini də sizə nümayiş etdirdik. Maşallah formadan bolam, formam çoxdur. Forma kolleksiyası söhbətini buradaca bitirib digər bölümə keçirik. Beləliklə, əziz tamaşaçılar, biz Ruslanla bərabər Dostumsan bölümünə gəlib çatdıq və deyim ki, sizə bu bölümdə kadrımıza xüsusi bir gözəllik gəldi, xüsusi bir işıq gəldi. Bu bizim Səriyə balamızdır, Ruslanın övladı. Bayaq bizlə danışmırdı, indi görək bəlkə Ruslan bu bölümdə onunla bir yerdə danışa bildik, söhbət edə bildik. O saatda utanır, atasını qucaqlayır. Ruslan, dostlarla istəyirəm bizi tanış eləyəsən və sizi bağlayan o bağlardan söhbət eləyək. Elxandır, uşaqlıq dostumdur. Harada bir 20 ilə yaxında, 20 ildən bəlkə çoxdur biz bir yerdə dostluq eləyirik. Emindir, Mahmudovdur, Neftin kapitanıdır. Düzdür, Eminlə dostluğumuz bir harada bir 5 ildir. Amma ki, Eminin Bakıya gələndə, Azərbaycana uyğunlaşmasında ən birinci, yəni ki, onun köməkçilərindən biri mən olmuşam. Elə o vaxtında ki, çox yaxşı münasibətimiz var, dostluğumuz var. Həm ailəvi dostluq, hər iki dostluqdan, həm də ki, belə, açıq öz xarakterimə uyğun insanlar hər zaman mənim yanımda olub. Çünki mən özüm necəyəmsə, mənim ətrafımda olan dostlarım da hamısı sırf yəni ki, məndə olan xüsusiyyətlər onlarda da var, münasibətimiz çox yaxşı tutur. Amma belə yoldaşlıq elədiyim insanlar çoxdur, çünki futbolçuyam, futbol camiyəsində də ki, həddindən artıq çox tanışın olur. Çünki klublarda oynayırsan, rəhbərlikdə insanlarla münasibətin olur. Belə görüşəndə yaxşı münasibətimiz olur, amma ki, sırf olaraq mənim ailəmin içi, mənim evimə gələn ən yaxın dostlarım Elxanla Emin. Yanımızdakı dostlardır, əla. Bir söhbət eləyək Elxanla. Deyir, uşaqlıq dostum özdə 20 il. İndi sizdə söhbətlər var, danışmağa Ruslan haqqında. Mən də futbolçu olmuşam, düzdə 1-2 ildə oynamıram. Yəni, məşqçili kariyeramı davam edirəm, yəni futboldayım gənə də. Ruslanla dostluğumuz, yəni yoldaşlığımız ilk öncə bir məhlədə qalmışıq demək olar ki. Bundan da yanaşı, məndən də böyük qardaşım var, bəs Ruslan da böyük qardaşı var. Bunlar da futbol oynayırlar o vaxtdankən, yəni onların oyununa baxanda belə yoldaşlığımız yaranıb. Futbolda gəlişimiz, indi Ruslanla bizim 2 yaş fərqimiz var, yəni məndən 2 yaş böyüdür. Futbolumuzu da ilk nefsinin, belə deyək də, After futbol klubuna, uşaqlar çıxış kolasında oynamışıq. Yəni orada lap münasibətimiz yaranıb. Belə də ki, yollarda da məşqə getməyimiz, gəlməyimiz, da avtobuslar dəyişməyimiz, o vaxtı da belə deyildi, o qəpik quruş, avtobus vaxtı, belə vaxtlarımız çox olub. Kim tez mindi, sunkanın da şoförün qabağında o
şitin qabağına qoyursan ki, əlində saxlamayasan. Sumkada tərli paltar falan. Yəni çox şey olub. Metrolarla belə deyək də. Yəni Ruslanın bugünkü gündə tanınması həmişə bizi də sevindiriz olub əlbəttə ki. Yəni bu günə kimi də belə deyək, qürur duyuruq. Ruslan deyək ki, o oyunları arasında məsəl üçün baxdığın, izlədiyin və sənə hamısından daha çox ləzzət eləyən bir oyununun adını çəkə bilərsənmi? Deyə bilərsənmi hansı oyunudur? Ruslan belə baxanda ümumi futbolda oyun stabilliyinə görə stabil futbolçudur. Yəni indi idmanda birisi də bir gün yaxşı çıxış edə bilsən, bir gün əlbəttə ki, indi oyunda alınmamaq günlər hamında olur. İdmanda bu yəni normal bir şeydir. Ən sevdiyim o bu İsrailə gol vurduğudur. Yəni hansı görüş idi o? Biz başda İsrail yığmasından oynayırdıq. Başda 1-0 uzurduq. Hə, mən vurdum. Texniki bir ağıllı bir gol idi. Qapısı gözləmirdi və alındı. Cianuskara, Cianuskaradan gözəl hərəkətlər. Tez oynamaq lazımdır. Qapıya doğru zərbə. Bir də bu futbolçuların qol vuran an sevindikləri an olur. İstənilən futbolçu məsələn o qolu vuranda o göstərirlər də o kadrı. Onlar nə vəziyyətə düşür? Bunu mən istəyirəm bir futbolçu dilindən eşidim. Azarkeş üçün hə bu bir gözəl görüntüdür. Amma onu yaşadan insanın özü üçün, futbolçu üçün o nə deməkdir? Əsas bu milli komanda oyunlarında daha çox bu özünü biruzə verir. Çünki həm azarkeş baxımından 30-40 min azarkeş gəlir. Atmosfer çox belə möhtəşəm olur. Ona görə qol vuranda sanki özündə olmursan da. Bəli, bəli. Həm də ki rəqibə də o çox yəni ki önəm versən ki güclü rəqibə qarşı oynayıb ona qol vurmaq daha başqa bir ləzzət verir. Amma zəif rəqib bilirsən ki zəif rəqibdir və istənilən an buna qol vura bilərsən. Qolun önəmi nə qədərdirsə, sevincin də önəmi ona bağlıdır. Və bu qolla sevincin də önəmi bütün izləyənlərə, azarkeşlərə, hər stadiona bağlıdır. Futbolçunu ən çox yəni ki tanıdan yəni ki qoldur. Sən bütün oyunlar oynaya bilərsən, çox yaxşı formada ola bilərsən, amma qol vurmasan çox da yadda qalmırsan. Daha bir futbolçu əyləşib bizim aramızda. Ruslanın yaxın dostu Emin. Emin, Ruslandan siz nə danışarsınız bizə, nə deyərsiniz? Ümumiyyətlə, bir yerdə eyni komandada oynamısınız mı bir yerdə, yoxsa? Əlbəttə, mən Azərbaycana ilk gələndə, 5 il bundan qabaq gəlmişdim. Mən də gələndə ilk məni Ruslan qarşıladı. Mənə kömək elədi burada uyğunlaşmaq. Çünki mən hardasa 20 il Rusiyada yaşamışam. Bura gələndə mənə çox kömək eləyib burada kiraya qalmaq üçün. Sən artıq oradan futbolçu kimi gəlmişdin bura, yoxsa buradan başladı futbolçu kariyeri? Oradan futbolçu kimi. 7-8 il orada oynadım əsas komandalarda. Ondan sonra gəldim bura. Emin Spartak Moskvada oynayıb. Yəni ki, Azərbaycanda yəni ki, tanınmış bir futbolçu. Çünki bir Azərbaycanlı olaraq Spartak Moskvada oynayıb. Ondan sonra bura gələndə ki, əlbəttə mənə birinci o qarşıladı, kömək elədi. Ona görə ondan sonra daha yaxşı bir-birimizi tanımdıq, daha yaxşı dost olduq da. Futbolçunun ən böyük uğuru nədir? Futbolçu kimi əlbəttə nəsə qazanmaq da, kubok qazandın, çempion oldun, bu futbolçu kimi bu çox vacibdir. Amma bir tərəfdə var dost qazanmaq. Futbolda çox çətindir dost qazanmaq. Məndə düzdür, o haradasa 7-8 dənə komandada oynamışam, haradasa olan arasında 5-6 dostum belə var. Yoldaş kimi ola bilər, komanda yoldaşı kimi yaxşı münasibət ola bilər, amma dost ucu biraz o bir şeydir. Başqa bir şeydir, əlbəttə. Ruslanın hansı keyfiyyətlərinə görə ondan dəyər dostluğa, nəyi üstün tutursunuz? Əsas insaniyyət keyfiyyətidir. Yəni, nə desə idmanda nəyəsə nail olmaq istəyirsə, idmandan qoyasan bir kənara, insan gərək bir idmançı olaraq, bir insan olaraq gərək bir insanlı xüsusiyyətləri olsun. Bəli, yəni olmayandan sonra haçansa o idmana, o hansısa bir periodda o manisili törədir. Yəni disiplinası olan, belə deyək də, bu idmanda olur belə bir şey. Ruslan, necə deyim sizə, dostluğu bacaran, alicənab. Nəyi dəyişsə yaxşı olar, nədir çatışmayan bir cəhəti, dostsuz da, din. Çatışmayan cəhəti qapalıdır. Çox idmana bağlı olan bir adamdır, onu deyim. Yəni bu qapalılıq yəni, idmana sevir. Bağlılıqdan gəlir. Haradasa profesionallıqdan irəli gəlir. O gözəl bir şeydir. Yəni idmanda elədir ki, çəkdiyin əziyyətin bəhrəsini gördünsə, o elə artıq lüboy bir sahədə olsun. Yəni onun bəhrəsini gəlib çatanda insan sevinir. Yəni bu bir idmanı sevərək Ruslan, yəni həyatını da idmanın üzərində qurub. Məşq eləsə bu qızınla da presidan eləyəcək. Yəni ki bunun üçün idman birincidir. Yəni düzdür ki indi
ailədir, hamısı vacibdir, necə deyim, müqəddəsdir. Amma bu idmanı hər şey idmandan atlatdırır yani. Aha, hər şey idmandan sonra. Ruslan, bax, biz biraz əvvəl söhbət eləyəndə dostların da bunu dedi. Bu qapalılıq nədən irəli gəlir? Yəni bu xarakterdir, yoxsa bu idmandan sonra yaranan bir keyfiyyət oldu? Qapalılıq daha çox o əsasən də işdə olur da bu. O gözləmədiyin anlarda gözləmədiyin insanlardan gələn o müəyyən zərbələr deyək də, onları görəndə daha çox belə çox pis hiss edirəm özümü. Başıma gələn bu hadisələr işimlə bağlı olub. Mən hamıya qarşı həmişə yaxşı olmuşam da. Həm insani keyfiyyətlərdən, həm futbol cəhətdən, həm komanda daxilində heç kimə qarşı pisliyim olmayıb. Danışdığım nə olub? Pis olub, pisə görə danışmışam. Həm ki bunu sözün düzünü demişəm, pisdir. Çünki futbolçu istəyir ki, hər şey yaxşı olsun. Yaxşı olması üçün danışmışam. Onu da pis qələmə veriblər. Deyiblər bu çox danışır. Hə, məsələn yollarımızı ayıraq. Amma insanlar əsasən də bu futbol cəmiyyətində bunu çox belə pis qələmə verirlər. Ona görə də ki yenə şükür Allah ən azından karyeram qutaranda bu aldığım bu titullara görə, yəni qazandığım bu medallara görə baxıb özümə təsəlli verəcəm ki karyeramda yəni ki belə bir yəni ən azından iz qoydum. Daha yaxşı ola bilərdi amma buna da şükür. Aydındır. Səfərlərinizdən biraz danışaq. Haralara bu işlə bağlı olub, yoxsa şəxsi gəzinti tipli səfərlər olub? Mən də həmişə işlə bağlı olub. Belə çox vaxt, çünki biz bura bir yerdə gedirik. Sonra biz hansısa oyunlarda həmişə bir otaqda qalırdıq. Həmişə ya oyundan qabaq olur bazada. Çox vaxt belə şeylər də, belə... Necədir yoldaşlıq? Emin mənim otaq yoldaşım olub həmişə də. Yəni ki, nefsi gələndən gəldi mənim otağımda. Biz elə bir ki, iki kişi qalır futbolcu. Eminlə biz həmişə bir otaqda qalmışıq. Hər yerə, yəni ki, ancaq biz ikimiz gedirik. İstirahət vaxtı olurdu. İkimiz gedirdik özümüz üçün istirahətə. Maşın götürürdük. Bir dəfə Türkiyədə... Heç birimiz mexaniki maşın sürə bilmirik. Emin nəsədir ki, mən biraz sürə bilirəm. Bizim də həmin gün istirahət günümüz idi. Hamı oteldən çıxdı ki, biraz eynimiz açsın. Antalya şəhərində idik. Nəsə getdik bir dənə 30 dollara bir dənə maşın götürdük. Yetişmişik. Şəhərə girmişik. Şəhərdə ancaq belə yerə axtarıq ki, belə yer olmasa. Belə yer alanda Emin orada ki, Skosu keçirdə bilmirdi. Maşın sönürdü. Arxada da Türkiyədə hamı siqnallayır ki, asırsın. Axırı təzədən verirdi bir tər sağa, asta-asta. Təzədən elə-elə. Yəni ki, elə çox şeylər olur. Belə də əsas satdıq da evə. Əsas oldu. Əsas satdıq yəni, sağ salamat. Necə bilirsiniz, zaman, şərait, hər hansı baş verən olay filan sizin aranızı vura bilərmi, belə bir şey ola bilərmi olsun? Yoxsa o qədər hər şey möhkəmdir ki, ona heç kim nüfuz eləyə bilməz? Hər bir yaş ötdünün öz belə deyə, dostları var. Amma köhnə siz dediniz ki, 20 illiyin dostluğu, o 20 illik dostlar hamısı qarış-qarış yaranan bir münasibətdir. Yəni artıq o belə deyə, də, o problemlə, kim kimdənsə incisin, kim kimdənsə, onu həddinə aşıb gedirsən. O bariyeri aşmışıq da, yəni biliriz necə. Yəni artıq səmmi də ola bilərik, öz... Ailə bir problemimizi də indi müəyyən qədər bölüşə bilərik və yaxud da ki, bir başqa bir şeylərdə adama har nə gəlir, avtomatik sıxıldın. O bir yaxud sıxılmana görə Ruslan ən gözəl xüsusiyyətdə odur ki, o belə deyir də, depresiya düşənəm də ondan tez çıxmağı bacarır. O bir müddət, bir gün, iki gün maksimumda indi işlə əlaqədər. Sonra gülər, danışar, yadından çıxardar, deyir elə Allaha qədər. Yəni, qismət də qədərdir, budur yəni. Bunun gözəl xüsusiyyəti odur. Bir də ki, dostlar çoxdur. Burada bir-bir, necə deyim sənə, dost ümumiyyətcə tanışımız çoxdur futbol aləmində. Zaten gən dediyim kimi də o mütəmadi bir yerdə o bir hər periodun zaman öz şeyi var. Amma belə futbolu çox dostları qazanmışıq. İndi mən də az çox bir 20 il mən də futbol oynamışam. Həm də uşaqlan ailə bir yerdə böyüməyimiz böyük önəmdir. Yəni. Təmiz ürəklə sən ona dərdini deyirsən, o səni başa düşür, o səni məsələn hansısa bir yol göstərir. Bunlar da əsas yəni ki səmimiyyətdir. Yəni ki mən bilirəm ki nəsə olsa, mən bilirəm ki Elxan da Emin də hər zaman yəni ki mənim yanımda olacaqlar. Ruslan, biz biraz əvvəl də danışanda ölkəmizin çox mötəbər tədbirlərə ev sahibliyi etməyindən danışdıq və bu tədbirlərin müəyyən qismində sənin də iştirakın olub, hətta biraz əvvəl qeyd etdiyimiz kimi İslam oyunlarında qızıl medala qədər almışsan. Yəni, ölkəmizin mötəbər, vacib yarışlara, tədbirlərə ev sahibliyi etməsi sənin üçün bir idmançı olaraq bu nə deməkdir? Əlbəttə, bizim yəni ki, ölkəmiz idman ölkəsi kimi tanınır. Uşaqlıqdan arzusunda olduğumuz Avropa çempionatı artıq öz evimizin içindədir. Aha. Heç bir yerə getmədən rahat gedib stadiondan oyunları izləyə bilərik. Ən azından sizin kanal vasitəsilə oyunları izləyə bilərik. Böyük bir yəni ki, sevindirici haldır. Mən futbolçu olaraq inanıram ki, bu futbol Avropa çempionatından sonra ölkəmizdə futbola maraq daha da çox artacaq, diqqət daha çox artacaq. Onsuz da idmana diqqət hər zaman olub.
bundan sonra da olacaq. Futbola istəyərdim ki, daha çox diqqət ayrılsın, daha çox inkişaf etsin. Çünki sonuçta biz də futbolçuyuq. Əlbəttə biz kariyeramızı qurtarandan sonra da biz ən azından efirdə milli komandamızın oyunlarına baxanda sevinək ki, artıq futbolumuz inkişaf edib, millimiz uğur qazanır, futbolçularımız ölkə xaricinə çıxış edir. Avropa çempionatının Azərbaycana keçirilməsi Azərbaycan futbolunun inkişafı üçün böyük bir töhfə olacaq. Nə gözəl. Bu hamımızın arzusudur ki, futbolumuz inkişaf eləsin, dünyaya çıxsın. Öz adlı sanlı futbolçularımızla qürurlanaq. Bu hamımızın arzusudur. Çox təşəkkür edirik. Dostlar, sizə təşəkkür edirəm. Minnətdaram. İdmanda nə gözəl bir ali dərəcə varsa, qardaşlar ona nail olsun. Biz də dostlara bizdən ancaq dəstək, mənəvi, fiziki, nə bilim, sevincli, məsləhətli, ancaq onu arzulayıram. Yəni. Ruslan da inşallah karyerasında uğurlar, Eminə də inşallah gələn karyeralarında hamısında uğurlar olsun. Mən də əsas Ruslanın axır illərdə ən böyük problem sağlıq problemi idi. Mən də həmişə deyirəm ki, əsas canı sağlığı olsun. Çünki onda futbolda axır illərdə bəlkə ona görə biraz problem yaranıb, o travmalar biraz zədələnib orada-burada. Ona görə də mən onu əsas sağlam arzulayıram, sağlam olsun. Sağlam olsa həmişə mən əminəm ki, onda hər şey yaxşı olacaq. Çünki Ruslan kimi oğlanlarda belə pis olmaz da. Pis ola bilməz. Ay sağ ol. Çox sağ ol Emin. Gözəl bir zaman keçirdik. Bugün çox fərqli bir peşənin təmsilçisi idi qonağımız. Birinci dəfə idi ki, biz futbolçu ilə gəlirdik. Sizin qonağınız olurduq, əziz tamaşaçılar. Və məncə təkcə futbolçu nəzəri ilə Ruslana baxmaq lazım deyil. Bugün onun nə qədər gözəl bir insan olduğunu, nə qədər səmimi bir insan olduğunu şəxsən mən özüm üçün aşkarladım, düşünürəm ki, siz də bu efir vasitəsi ilə bunu özünüz üçün müəyyən etdiniz. Beləcə, Ruslan Abışovun bugün qonağıydıq. Bizim bu mükəmməl, gözəl qonaq siyahımıza daha bir isim əlavə olundu. Növbəti isimlər, adlar kimlərdən ibarət olacaqsa, bunun üçün bizi izləməyiniz kifayətdir. Salamat qalın, çox sağ olun.